Yadınızdadırsa bir kiçik video çarx çəkdim. Bizim məhəllədə, şəhərin mərkəzində olan məhəllərin birində zibillik haqqında. Həmən o video çarx çox böyük bir rezonansa səbəb oldu. Hətta bir neçə dövlət kanalları da həmən o video çarxı göstəriblər. Yəni mən ümidvaram ki, kimə ünvanlanmışdı orada mənim səsləndirdiyim ifadələr, onlar çatdı və bundan sonra doğrudan da vəziyyət ancaq yaxşılığa doğru gedər. Bir yaxın dostum özü Latviyada qalır. Mənim o video çarxıma cavab olaraq bir dənə də o video çarxı hazırladı və göndərdi mənə ki, mən sizə göstərim ki, Latviyada kiçik bir ölkədə hansı ki, demək olar ki, müstəqilliyi də hələ bizi ilə eyni ərəfədə əldə edib. Yəni ki, onların tam şəkildə özlərini müstəqil elan etməyi 1991-ci ildə olub. İndi baxın o video çarxa və görün ki, onlar bu kiçik bir məsələdə nə qədər bizdən irəli gediblər. Mən xahiş edirəm, bunun səbəbini siz yazın. Bir də onu bildirmək istəyirəm ki, mən həmən o rolikdə binənin adını çəkəndə, Masazırın adını çəkəndə çox xahiş edirəm, sözlərə ilişib yozmayın. Mən o yerləri adlarını çəkdim. Ancaq ona görə ki, məsafəni vurğulamaq üçün, yəni məsafəni aydınlaşdırmaq üçün, yəni göstərmək üçün ki, indi baş verdiyi hadisə sırf şəhərin mərkəzində baş verir. Halbuki heç fərq yoxdur. İstəyir bizim şəhərimizin qırağı, istəyir şəhərimizin mərkəzi. Yəni eyni vəziyyətdir. Deyir bu üstü bəzək, içi dəzək. Yəni qıraqdan hər şey yaxşı görsənir. Şəhərin məhəllələri girəndə hər şey aydın olur. Yəni həmən o binənin, Masazırın yerini mən Binəqədinin də adını çəkə bilərdim, nə bilim Yeni Günəşlinin də adını çəkərdim. Siz ay cəmaət, kim ki buna inciyir, buna incimək lazım deyil. Əksinə çalışın siz də bu cür bir video çarxlar çəkin ki, cəmaata təkan verin. Cəmaata necə deyərlər, stimul verin ki, bu cür belə bir şeylər eləməsinlər. Yəni xeyri olsun. Boş-boşuna danışmaqda, sözə ilişməkdən bir şey çıxmaz. Qəlbdən qəlbə, indi həmən o video çarxa baxaq. Hamıya salam. Dünənlərin dostum Əlibaba çox həssas mühüm mövzuya toxundu, zibilliklər. Gəlin paytaxt Bakı ilə paytaxt Riqa arasında bu məsələdə paralellər aparaq. İşə yol üstü sizə zibillikləri göstərim. Riqada olan zibilliklərin vəziyyəti. İstəyiz yol qırağı olsun, istəyiz məhəlləçi olsun. Azərbaycan deyəndə, Bakı deyəndə hamının ağlına şərq mədəniyyəti düşür. Əhalinin böyük hissəsi də, mühüm hissəsi də dəstəmaz, namaz, su nədir bilən bir əhalidir. Müslüman toplumu. Mən göstərdiyim Latviyanın paytaxtı Riqada isə bu faktorların heç biri yoxdur. İndi sual çıxır ortaya. Ne üçün oranın vəziyyəti belə, Bakının vəziyyəti belə? Riqanın vəziyyəti belədir. Bir şey nəzərə almalıyıq ki, biz əgər özümüzə hörmət eləməsək, heç kim bizə hörmət eləməyə borcu yoxdur. Qəlbdən qəlblə, Latviyadan salamlar.